Hər vaxtınız xeyir olsun. Əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Dəyərli dostlar, qardaşlar, əziz böyük ailəmiz. Yəqin ki, Xonçadan, səbətlərdən hər biriniz təyin etdiniz, müəyyən etdiniz ki, bu gün nədir? Bu nə çəkilişdir? Bəli, bu günlərim, hörmətli izləyicilər, 27 oktyabr 2024-cü il. Gözəl bir gündür. Bərdə rayonunun Kətanparaq kəndində Cəsarət qardaşımızın bugün 3 oğul övladının kiçik toy məclisidir. Bu gördüyünüz insanlar və birazdan daha da görəcəyiniz insanlar böyük ailəmizin maddi dəstəyi ilə ev tikilən insanlardır. Bu günlərim bizim bu xoş günümüzə şərik olubdular. Bu günlərim bizim bu gözəl günümüzdə bizimlə birgə bu gözəl məclisimizdə xonçaları ilə, səbətləri ilə, hədiyələri ilə bizim böyük ailəmizin bugün yanındadırlar. Nəzərinizə çatdırım və yəqin ki bilirsiniz, bilməyənlər üçün də bir daha qeyd edim ki, bu gözəl məclisin kirvəsi bizim xeyriyyəçi qardaşımız Kitayda yaşayan Kənan qardaşımızdır. Qardaş müəyyən səbəblərdən bu məclisdə özü iştirak edə bilmir, amma məclisimizin telefon vasitəsilə izləyir və öz xeyir duasını, öz təbrikini çatdırıbdır. Deməli, hörmətli izləyicilər, istərdim sizlərə təqdimat verəm. Vaxtımız bir balaca azdır, ona görə də qonaqlarımızı danışığına inşallah imkan olmayacaq. Məclisimizdə danışarıq. Gördüyünüz kimi Günlar bacımızdır. Günel xanımdır. Yəni ev tikilənlərdir maşallah. Nənə xanımdır. Elnarədir. Rəsmiyə xaladır. Mərciyə xaladır. Bayramın anasıdır. Özləri iştirak edə bilmədi. Bəsən bacımızdır. Şahənə bacımızdır. Və bu iki elə yaxşı cüt durmuşsunuz. Siz bilirsiniz neyinirsiniz. İnşallah növbə yeganə bacının, yeganə bacıdan sonra Salə Ayşən bacının olacaqdır. İnşallah. Bəli, bax bu xanımları əzizlərim, bax buradakı gördüyünüz bax bu anaları, bu bacıları siz böyük ailə olaraq Kənan kimi oğullarımız bax dəstəyinizlə bax bugün bu analar, bu bacılar görün necə də xoşbəxt görünürlər. Necə də bu günlərin bunlar gəlib erişən qardaşlarının arxasında dağ kimi dayanıbdılar. Çünki bunlar çəkilən əməyə, göstərilən dəstəyə kam baxmayanlardır. Bunlar yediyi çörəyi halal yiyənlər, içdiyi suyu halal içənlərdir. Hər bir zaman vaxt gördüyünüz insanlar bizim həmişə yanımızdadır. Bugün Ramilə xanım iştirak edə bilmir, oğlu Raquf gəlib aşağıdadır. Deməli, hüzürləri düşübdür. Allah rəhmət eləsin. Yer gəlmişkən onda qeyd edim. Əmirxan əmimin də atası bugün dünyasını dəyişib. Səhər-səhər Əmirxan əmiyə böyük ailə adından başsağlığımızı çatdırmışıq və bu məclisin təşkilini əvvəlcədən Əmirxan əmi bilirdi və öz üzrxahlığımızı çatdırdı və Əmirxan əmi də bildirdi ki, mənim də adımdan Cəsarət qardaşa, Kənan qardaşa öz təbrikimi çatdı. Xeyirlə şər qardaşlar, siz öz işinizdə olun. Bu iş də bizim işdir. Yasımız da bizimdir. Xeyir iş də bizimdir. Yəni böyük ailə olaraq. Hörmətli izləyicilər, gözəl bir məclisimiz olacaq. Qızlar indi burada qarışıqdır. Kim nə gətirib? Mən dəqiq deyə bilmirəm, amma sağ olsunlar. Yəni bura gələnlərin böyük əksəriyyəti Xonça ilə, Susat ilə gəlibdilər. Kim nə gətirib? Allah canın sağ eləsin. Yəni Rəsmiyə xaladan, Bəsən bacıdan biz heç nə ummuruq. Onlar yəqin ki bura özlərini gətiribdilər. Çünki həmişə demişik, sağ olsun. Gətirənlər də sağ olsun, gətirməyənlər də. Yəni bunlar birinci növbədə, ən birinci növbədə əziz dostlar, Elşən qardaşlarına olan hörmətdir. Səhv demirəmsə qızlar. Birinci növbədə Elşən qardaş, sonra böyük ailəmiz və bu məclisin kirvəsi Kənan qardaşa olan hörmətdir. Çünki bu gördüyünüz xanımların hər birinə Kənan qardaşımızın köməyi dəyibdir. Dəstəyi olubdur.
İnşallah aziz dostlar videomuzu son ana kadar izleyersiniz. Güzel bir seçilişimiz, güzel bir şenliğimiz, meclisimiz olacaktır inşallah. Bu da bizim hezlerim, küçük beylerimizin maşınıdır. Bak böyle bəzətmişik. Maşınları görürsünüz. Hatta güzel izleyicilerimiz. Sifarişli maşın da sifariş eləmişik. Ama ne? Kişiler! Get sakit, get kişilerin cərgəsində da. Mən kişiler sözümün rəmzi mənası var da. Tamaşaçılar bilir ki, mən nə demək istəyirəm. Deməli, hörmətli izleyiciler, kişiler də buradadır. Elə sakit kişi, qar yağdı kişi, Vüsal kişi, Əlağa kişi, Akşin kişi, Arif Efendi deyəcəm. Arif Efendi kişi, Emin 32'lər, Vidadi kişi və Ramilənin oğlu, Raqub kişi. Çünki kişiler sözündə bir rəmzi məna var idi. Yəni bu günlərim həqiqətən kişiler, söhbət bizim bu lahiyyədə olan insanlardan gedir. Sağ olsunlar bizimlə bugün kişilik eləyib bu məclisdə iştirak edirlər. Müəyyən səbəbdən, üzürlü səbəbdən, həqiqi üzürlü səbəbdən gələ bilməyənlər, yəni başa düşüləndir. Kim ki həqiqətən də ehtiyacı müəyyən işindən əlaqəli gələ bilməyir, onlar başa düşüləndir. Həmişə qapınızda, ocağınızda əziz qardaşlar, gözəl xeyir işlər olsun. Günə gün olsun, qarıyadı kişi çap baltasını götürsün, özünü yetirsin Arif Efendinin təzə evinə. Günə gün olsun, qarıyadı kişi çap baltasını götürsün, oradan özünü yetirsin Emin 32'lərin evinə. Gəlin böyük ailə, hamı qızlar kesin arxıya zəhmət olmasa. Bəh, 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 görün nə gözəl bir mənzərədir böyük ailə. Yeganə bacım, hələ siz anam kəhliyi görəndə dəyişədə gələsiniz. Nənə xanım bacı, sizə ürəyimiz qurban. Görün əziz dostlar, nə gözəl. Birdən yardım edən qardaşlarımız, sizə qurban olun. Biraz belə durun, bu mənzərə tarixdə qalacaqdır. Hamınız belə durun, zəhmət olmasa. Qızlar, zəhmət olmasa belə çəkilin. Orada durmayın, hamı gəlsin belə kadra düşün. Birdən Zeynəl əmi, birdən inciyirsən, birdən küsürsən bizdən. Ay Zeynəl əmi, telefonların kodunu alın. Gerişəm, valla adam birdən əli soyut, saxlamaq istəyir, istəmirsən da yaxşılıq eləyəsin. Amma bu mənzəriyə baxın, Zeynəl əmi, deyir o sürünün içində, Vüsal sən Kürt balasısan, belə şey yaxşı biləcəksən. Sürünün içində axsaq qoyun dolur da. Görün, bax bu insanlar kasıb canları ilə, hətta çoxunun bir neçə, şahane gəl cərgə zəhmət olmasa. Bir neçəsinin bax işi olduğu halda, amma bugün bizim bu məclisdə iştirak edirlər. Çünki onlar həqiqətən də o verdiyi sözə bu günlərim sahibdirlər. Onlar, nənə xanım yadınıza gəlir, eviniz tikiləndə həmişə deyirdin ki, bugündən sonra nə qədər canımda can, qüvvəm var, həmişə böyük ailənin yanında olacaq. Bugün nənə xanım bacı sözün üstündədir. Bugün Günlar bacımız öz sözün üstündədir. Bugün Şəhanə bacı öz sözün üstündədir. Elnarəmiz, Günelimiz, Bəsərimiz, Rəsmiyə xalamız. Rəsmiyə xala da bilirsiniz də, bizim bu şənliklərin elə ən şən adamıdır. Allah hamınızın canınızı sağ, ömrünüzü uzun eləsin inşallah. Maşınlarımıza əyləşirik və gedirik kirvəliyimizi davam etməyə. Raquf. Yaxşı əməllərlə verir səs-səsə, şeytan onu eyləməsin vəs-vəsə. Pekin kəmən kömək eləyir hər kəsə, Elkən arxadır köməkdir. Onlar bu millətlə gələkdir, Allah onlara dayaq olsun. Kitay qurbu döynən ürəkdir. Gözünün ağı qarasını, mən əmsi alsın onun qadasını, Allah saxlasın Kənanın balasını. Elkən arxadır köməkdir, onlar bu millətlə gələkdir, Allah onlara dayaq olsun, Kitay qurbu döynən ürəkdir.
yollarım, arzularım değmesin daşa. Roma bizim üreğimizdi bir başa. Erşin arkadır cemeydi. Onlar bu milletle gerek. Allah onlara dayak olsun. Çay kurpu göğden üzeydi. Ne güzel görüntü ilahi. Allah böyük alemde var eylesin. Allah her birinden razı olsun. Böyle hayatım var ağır olmasan sen. Dostlarımın sonra ağır olmasan sen. Geçimlerin dayağı olmasan sen. Erken arkadır cömeydim. Onlar bu milletle gereydim. Allah onlara dayak olsun. Çıtay kurpu döyden üreydi. Evvelce dilimde kelamlarım var. Ben yine şairem, megamlarım var. Buradan Nesimiye de salamlarım var. Erken arkadı kömeydim. Onlar bu milletle gereydi. Allah onlara dayak olsun. Çıtay kurpu döyden üreydi. Görüm ağrılar olmasın canında. Nesimi olup kimse sizin yanında. Erken arkadı cömeydi. Onlar bu milletle gereydi. Allah onlara dayak olsun. Çıtay kurpu döyden üreydi.
görsün. Anam kəhliklə bu günlərim gözəl bir gündəyim. Anam kəhli gün o gün olsun balalarım. Nəvələrin olsun, nəvələrin sürbəti olsun, balalarım toy olsun. Anam kəhli günlərim. Çox mübarək, çox mübarək, çox mübarək. Ay mübarek. Ay mübarektir. Ay mübarek. Almaz bizimizin burada hediyeleri var. Əziz dostlar, şirniyyat samsası var. Almaz bizimində qadasını alaram. Almaz bibiyə aiddir. Yayılmışdır əzəbi şu qəzəllərdən. Qəzəllər ihtilal deyilər qara gözlü gözəllərdən. Gözəllər imtina etməz bu sevdaya dözəllərdən. Həmişə xoş olar dillər, kamança, tar olan yerdən. Xüsusən zövq alır məclisəli, qabil müəllim gözəl, muğam, seyyah oxuyan yerdən. Bilirik ki, toylarımızın, şənliklərimizin keçirilməsində şəhidlərimizin qanı canı bahasına əldə olan azadlığımız var. Birinci növbədə hamı dursun ayağa, biz şəhidlərimizi yad edək. Allah rəhmət eləsin. Amin. Valideynlərinin hər birinə Allah Taala'dan bir səbr diləyir. Hər vaxtınız xeyir olsun. Hörmətli qonaqlar, dəyərli dostlar, istəkli qohumlar. Azərbaycanımızın çox gözəl, çox dəyərli ziyalı insanları. Analar, bacılar, bugün gözəl gündür. 27-si oktyabr
2024-cü il. Qarabağımızın dilbər güşəsi Kətəlparaq kəndində gözəl bir ailənin ocağında Cəsarət atanın, Nərgiz ananın ocağında onların gül balası İslam Mirtağı Mikail balaların kiçik toy məclisindəyim. Bu gözəl toy məclisinə xoş arzu ilə, xoş istəklə, mehribancılıqla, səmimiyyətlə, xoş duyğularla gələn dostların, qohumların hamısını şəxsən mən Cəsarət atanın adından, Nərgiz ananın adından, onun ağsaqqalları, ağbirçəkləri adından, gözəl musiqi kollektiv adından, şəxsən öz adımdan hər birinizə xoş gəldin deyirik, gələn qədəmləriniz mübarək deyirik. Bilirik ki, bugün bizim gözəl gülbalalar müsəlman aləminə qədəm qoyduqları gündə ən əziz günləridir. Biz gözəl balalara can sağlığı arzuluyuruq. Biz arzu edirik ki, atalı, analı böyüsünlər. Deyil dağ-dağa söykənər insan insana, onlara da arxa duran oğuldur. Gözün aydın gözəl demiş babalar, Zəbit övrat, Quran, İncil yenə oğuldur. Bahar təravətli dağlar uqarlı, payız təravətli çörləri barlı, istər yoxsul olsun, istər sabarlı, yaradan Quran, Ayşən müəllim yenə oğuldur. Hər kimin həyatda varsa oğlu, artar günü gündən dövləti pulu. Bacının bacısı, qardaşın qulu, düşmənə də zərbə vura bu gözəl balalardır. Bir gözəl əllər, alqışlar olsun gözəl balalarımızın şərəfinə. Əlləriniz var olsun. Həmişə gün o gün olsun ki, hər bir kəsin qapısında balalarınıza bax belə gözəl günlər. Həmişə ərmağan olsun. Bəli, səzə verilməlisimizin gözəl anında bir gözəl xeyirdo açılış eləyək. Adları çəkilən qohumlar, dostlar bu gözəl məclisin açılışında iştirak eləsinlər. Bəli, biz bilirik ki, İlşən müəllim Allah canını sağ eləsin. Bu məclislərin keçirilməsində gözəl xeyriyyəçimiz. Gəlin bir o gözəl qardaşımızı biz alqışlayaq. İlşən müəllimə gürültülü əllər alqışlar olsun. Hər biri yerdə söhbət yatar paraqda getmir. Bütün bölgələrimizin hamısında yəqin ki, ekranlardan da görürük, TikToklardan da görürük ki, Şəhm müəllimin əziyyəti xalq üçün çoxdur. Allah canını sağ eləsin. İcazə versəniz, sözü Şəhm müəllimdən başlayardır. Şəhm müəllim sözü verək sizə, sizlərdən bir gözəl xeyir doğana, biz gözəl məclisimizi idarə edək. Əziz qonaqlar, əziz məclis iştirakçıları, bugün hər birinizə məlumdur, Cəsarət qardaşın balaları müsəlman olur. Elimizin gözəl adətlərindən biri də kiçik toydur. Bugün məclisdə gözəl sənətkarlarımız iştirak edirlər. Qonaqlarımızın hər birinə xoş gəldin deyirəm. Həm kəndimizin, yəni Kətərfaraq kəndinin qonaqlarına, həm də bizimlə bu məclisə dəvət edən gələn qonaqlarımız. Tamad əmimiz qeyd elədiyi kimi 6 ildir az təmratlı şəhid qazi alilərin xidmətindəyik. 6 il ərzində milyon manatlarla imkansız ehtiyac sahiblərinə layihəmiz tərəfdən yardımlar olunubdur. Bu yardımlardan təxminən 150 min manata yaxın da məsələ bu Kətərfaraq kəndində bir neçə az təmratlı ailənin rifahı üçün sərf olunub. Elə bu ocağın sahibi, Cəsarətin qardaşı Səbuhinin özü burada müəyyən səbəblərdən iştirak etmir. Özlərinin daxili problemidir. Səbuhidən tutmuş, elə Cəsarətin özünə qədər istəmirəm, incəliklərə gedəm, nələr olunub, nə işlər görülüb. Və sonuncu evimiz elə bir neçə gün bundan öncə 65-70 min manat civarında Çinin hər bir şəraiti olmaqla birinci vətən müharibəsinin iştirakçısı və ikinci vətən müharibəsinin iştirakçısı olan
Firdun əmi və onun oğlu onun ailəsi üçün tikilib, tam istifadəyə verilibdir. Demək istədim odur ki, bu görülən işlərdə bu milyon manatların içərisində bugün Cəsarət qardaşla qohum olan, kirvə olan bizim dəyərli, qiymətli qardaşımız Kitayda yaşayan Kənan qardaşımızın da böyük əməyi var. Kənan qardaş cəsarətlə kirvə oldular, qohum oldular. Kənan qardaş bir daha kim olduğunu, hansı ürəyin sahibi olduğunu bax, bu əməli ilə sübut elədi, göstərdi. Ki, həqiqətən kasıbın dostu, kasıbın qayğısını çəkən bir oğuldu. Kənan qardaşımıza sonsuz təşəkkürümüzü bildiririk. Kənan qardaşa və onun ətrafında olan Kitay qrupuna dərin təşəkkürümüzü bildiririk. Allah qohumluğunuzu, dostluğunuzu daim qədəm eləsin. Daim qədim eləsin. Cəsarət, imkan varsa yaxın gəl. İmkan varsa, uşağı qoy yerə. Deməli, əziz dostlar, bugünkü bu məclisimizi cəsarətlə bərabər elə Kənanı da təbrik edənlərin sayı artıq minlərə çatıbdır. Telefonlarımız dünəndən bəri təbrik SMS-ləri ilə dolub daşır. 1500-dən artıq təbriklər var. Heç kimin təbrikini və heç kimi ayırmayacağım. Böyükdən kiçiyə kanalımızın dəyərli, qiymətli insanlarından tutmuş hər bir kəsin təbrikini çatdırıram. Həmi Kənan qardaşımıza, həmi cəsarətə. Ki, hər bir tamaşasımız, sizləri izləyən, sizlərin bu gözəl əməllərinizə şahidi olan hər bir kəs Kənan qardaş sizi ürəkdən təbrik edir. Allahdan arz edirik və arz edirlər ki, bu gözəl izləyicilərimiz ki, gün o gün olsun Kənanın nəvəsinin bax, belə gözəl kiçik toy olsun, Elşən qardaşımız orada iştirak etsin. Amin inşallah. Çıxışımızın və çəkilişimizin əvvəlində də biz bura gəlməmişdən də öncə qeyd elədik. Layihəmiz tərəfindən 24 ailəyə ev tikilib. Bugün o ev tikilənlərin təxminən 15-i bu məclisdə iştirak edirlər. 15 ev sahibi, evə sahib olan insanlar. Müəyyən insanlar gələ bilmədi. Biri Beyləqanda şəhid atası, Qabil atadı, bu başa düşüləndi. Çox dərinliyə getməyəcəm, əziz dostlar. Kim gəlir, kim gəlməyib, gələnlərin Allah canı sağ eləsin, gəlməyənlərin də Allah canı sağ eləsin, deyərdik. Yəni, bugün burada olmaq tək cəsarətin məclisində iştirak etmək deyil. O qüdrətli, o sizləri xoşbəxt anlara, xoşbəxt günlərə çıxaran böyük ailənin yanında olmaq deməkdir. Bilirsiniz, Kənan qardaşın da bu layihədə çox böyük rolu var. Kənan qardaşda hər bir tikilən evə, hər bir yardımda böyük əməyi var. Cəsarət, təbrik edirəm qardaş, qohumluğunuz möhkəm olsun. Adın kimi cəsarətli ol, adın kimi hünərli ol. Bu dostluğu, bu qohumluğu heç nəyə dəyişməməyi arz edirəm sənə. Cəsarət adı gələndə utanmayaq. Başımız dik olsun həmişə ki, cəsarətin kirvəsi. Mən sənə o kişiliyi arz edirəm. Çünki sən qabarlı əllər sahibsən. Sən halal ruzinlə, öz əməyinlə. Allah sizi var eləsin, cəsarət. Həqiqətən, sənin haqqında nə qədər xoş sözlər deysək, bitməz. İndiki zamanda çox çətindir. Nəinki 8 övladı, 2 övladı belə saxlamaq, onu yedirtmək, qeydirmək, onun tələbatlarını ödəmək çox çətin bir işdir. Bugün cəsarət xalqımıza, dövlətimizə, gələcəyimizə, gələcək nəsilimizin artımı üçün, yəni hər bir xalqın gələcəyi onun artımındadır. Bəli, dünya dövlətləri çalışır ki, onların xalqı artsın. Bugün cəsarət həqiqətən kasıb canı ilə, əlinin zəhməti ilə 8 övlad böyüdür. Mən deyərdim ki, bu hər birimizin bacarmadığımız bir işdir. Necə saxlayır, bunun əziyyətini cəsarət çəkir. Heç kim cəsarət əvəz, o uşaqların, necə deyərlər, tələbatını ödəmir.
Qoy Allahdan arz edək ki, o övladlarımız cəsarətin, Nərgiz bacının ürəyinin istədiyi kimi böyüsün. Cəsarətin Nərgizin çəkdiyi əziyyəti çəkməsinlər. İnşallah. Cəsarət, buyur. Yenə demək istəyirəm, Allah hamınızın canını sağ etsin. Allah hamınızın qapınıza belə xeyir qismət etsin. Sağ olun. Cəsarət çörəlir, çörəlməkdə haqqı var. Həqiqətən, əzizlər, bu məclis onu göstərdi ki, qardaş var yad olur, yad var qardaş olur. Bugün cəsarət... Cəsarət, gözün aydın olsun, bəyənəsi. Nərgiz ana, gözümüz aydın olsun. Bugün balanızın gözəl günüdür, sevişli günüdür. Sizləri gözəl musiqili meydana, bəli, biz dəvət edirik. Cəsarət, işitinizdə yəqin. Nərgiz ana, gözünüz aydın olsun. Mən xayiş edirəm, vaxt aparmayalım. Şirvələr, Kənan qardaşımız Allah canını sağ eləsin. İrşəndir, Vüsaldır. Allah hər birindən razı olsun. Gözəl kirvələr, sizlər də təbrik edirik. Gözəl günümüzdür, sevişli günümüzdür. Əmlər, İlqar Talih əmləri, gözümüz aydın olsun. Əmlər, sizin də gözəl günümüzdür, sevişli günümüzdür. Mən arz edirəm ki, əmlər yaxınlaşsınlar, xeyir dua vermək üçün bizim gözəl musiqili meydana. Görən eşitdilər bizi, əmlər. İlqar, Talih, gözümüz aydın olsun. Əmsi oğlu Bəhruz, sizə də biz söz veririk, Allah canınızı sağ eləsin. Daylarına göz aydınlığı verək, ağa. Cəsarətin dayları görən eşitdi bizi, ağa bəylər, gözümüz aydın olsun. Daylar, sizin də gözəl günümüzdür, sevişli günümüzdür. Ağa bəylər, Allah canınızı sağ eləsin, cibləriniz dolu olsun. Cəsarətin, yəqin ki, əmlər var burada, bayramdır, şakirdir, görən eşitdirlər bizi, bayram. Gözümüz aydın olsun, bir daha kimi, Şakir, gözümüz aydın olsun. Sizlər də gözəl musiqili meydana xeyir dua vermək üçün biz dəvət edirik. Mərkizim daylardan da göz aydınlığı verək. Müqəddin dayısı, Allah canını sağ eləsin, zav. Deyirəm, Aysılam, Mirtağı, Mikail, atalıq çox çətin. İtirmək olmaz zəhmətin, ata adlı şəxsiyyətin. Hamı tutadın başda, olmalıdır bugün cəsarət ata başda. Bilirik ki, cəsarət, bəyək də söz verdi sizə, danışdınız, Allah canınızı sağ eləsin. Balalarınız xoşbaxt olsun, atalı, analı böyüsün. Amma evladın əziyyətini, Elşən müəllim, atalardan çox analar çəkir. Özü də qəhrəman ana. Bəli, qəhrəman ana, bəli, valla da heylədir, maşallah, Allah canlarını sağ eləsin. Deyirik, baxışın düşür yadıma, baxışına qurban olum, ay ana. Dar günümdə leysan olub yağmısan, yağışına qurban olum, ay ana. Qayğıların görünə qədər əzizdir, alqışların dalğalıdır, dənizdir. Qarqış istən qarqışım da əzizdir, qarqışına qurban olum, ay ana. Ata vüqarıdır hər bir ailənin, ancaq mənim bir imanım anadır. Bütün təbiətdə əvəz olunmaz, bədəndə dövr edən qanım yer anadır. Xoş sədanızı mənə çatdırsın. Allaha əmanət olun. Və bir daha unutmayın ki, əzizlərim, istər qohumlarım, yaxınlarım və yaxud da böyük ailəm. Bir şeyi unutmayın ki, qızınızın, bacınızın və ananızın sizin yadınızda saxlayın ki, bir duası var. Allaha əmanətimsiniz. Hər zaman Allaha əmanətim olun. Qardaşım. Amin. Nərgiz ana, çox sağ ol, var ol. Gördün nə ürəyinlə söhbət elədin, nə gözəl sözlər dedin. Valla yaraşır. Çünki Elşən müəllim sizlərin hər birinə kömək edib, ona görə Allah canını sağ eləsin. Daylar, bayram dayısı işləyək. Əmsi. Əmsi. Allah mübarək eləsin. Birinci hafta qabaq müşalmançıları qəbul edir bizim dəvələrimiz, balalarımız. Allah boya başa çatanlardan edir. Ananın da bu bizi işləyək. Nə gözəl gündür. Allah mübarək eləsin. Allah canlarını sağ eləsin, böyük toylarını görsün. Qardaş, Allah sənin də həmişə köməyində olsun, sənin heç vaxt əski eləməsin. Çox şükür bugünə.
Allah canınızı sağ etsin. Allah ömür versin. Bəli, deyir toylar olsun ocaqlarda, körpə gülsün qucaqlarda, məclisdəki qonaqlar da bircə dəfə amin desin. Allah özü xeyir versin. Allah özü xeyir versin. Ansambldan bir gözəl son ifadə. Bugün kiçik toyundu. Güzel bey atası, gözün aydın. Bey atasına oynayanlar, vallahi medresinize her işe dolun olur. Keşirdikleri gözlere. Yeah.
başkası qabıl məlli. Yer yerə dövrə elədi köhnə yarala. Köhəlmiş amandır qalıq birindi. Yanımı söz məlhəmidir yaranım. Dərin axtar, dərin düşün, dərindi. Bilirsən ki söz batmaz üstümə. Göydə güneş külə dönər üstümə. Şeyir, hayəz yana baraxt gəlsin üstümə. Sən darıqa bir gözəl, seyga, muam de gəlsin. Muam de gəlsin, iş olsun. Ətirli bahça yalıyam şəhli çəməni Ətirli bahça yalıyam şəhli çəməni Laləli dağlara yal sən mənimlə gül Kəsim xanım Səsinin zili də, bəmi də gözəldir. Yurdunun muğanı, mili də gözəl. Çəməni, çiçəyi, gülü də gözəl. Gəlin bircə yaşayaq, bu şən həyatı. Oxu, sən bu gözəl, seygahı. Oh, sən bu gözəl, seygahı. Seygahda Məcnunun ağlaması var. Seygahda Fəhradın da çapması var. Seygahda qardaşımın barmaqları var. Gəl eylə bu sirdən, sən aygah məni. Oxuyun, indi sevindirəcək bu seygah məni. Valla, sevindirəcək ay bayram bu seygah məni. Gəzək obaları, gəzək ellərin. Gəzək yobalar, gəzək ellərin. Hey.
Çok sağ olun. Allah kalan alıp yersin. Doğma Azerbaycan'ımıza gürültülü bir alkışlar gelsin. Allah sizleri korusun. Yayın için kılıç olsun. Çok sağ olun abi. Tam şimdi de gelen söz sağlık sizin güzel işte oldu. İstanbul'da hamıya söz verin. Hamının arzularını dinleye. Böyle her birimiz hoş gelmişsiniz. Buyurun arzularınızı biz dinleye. Kardeşler durun. Allah sana selam. Hemşe toyda düğünde. Güzel gündü, sevişli gündü. Güzel ailenin üzvüleri hamısı buradadır. Ona göre her birimizin ağırını biz dinleye. Buyurun akşam. Sen bizim güzel dostumuzsan, güzel kardeşimizsan, böyle hemşe feyal olmuşsan, ona göre şimdi bir gün birinci solda eleşmişsen, ona göre sözlerini sizlere veririk. Buyurun. Sağ olun. Akşe hansı mal olacak? Ha? Allah cebini doldursun, Allah emzir versin. Ha? Hansı mal olacak? Kardeşler. Laçanlı balası ya. Ay laçanlı balası. He, iş olsun. Thank you.
çal, yağ şərəb çal. Xoşə sündə çal, bax belə gözəl çal. Sənin ahın da xoş, amalın da xoş. Sağ ol. Yaman çağlaysan, çağla Kərəmi. Bizi çalsa, ay Şəhb Allah dağlaysan, dağla Kərəmi. İstərəm atarlar, bu Kərəmi çaldıram. Parmağında simlər yana qorxuram. Birlik tülə el arasında ahım düşür asimana qorxuram. Bu gözəl yerində hörmətli izlədilər. Sayçı Zabil qardaşı da unutmayaq. Çünki Zabil sayçı ilə mənim telefon nömrəm eynidir. Bizi bir dənə rəqəm ayırır. 420-82-43 Zabildir. 420-81-43 mənəm. Buna görə də Zabil sayçını heç vaxt unutmaq olmaz. Qoy bax bu Kirvə Kənandan da onluq Zabil sayçının Badnusuna gəlsin. Kirvə Kənan sağ olsun. Bir kirvələrin eşqinə bir Badnusuna gəlsin. İnşallah. Bir Perqrotka ilə Perqrotka Zabil. Perqrotkan zəifdir. Perqrotkan çox zəifdir. Vali hələ çata bilmir. Yəni Perqrotka zəifdir.
Kənan baxır, Kənan o hərəkətlərə baxmaq istəyir. Pereqrotka hərəkəti var. Valihə bax, valihdən örgən. Allah rəhmət eləsin. Zəyətdir, pereqrotkan çox zəyətdir. Qabil, pereqrotkanı, məclisi şirinliyi o pereqrotkanı, sən onu zəyətdir. Əlmirəm, əlmirəm. Allah xeyir versin. Zeyv, zeyv, zeyv. Valihtan yok. Valihtan yok, valihtan yok. Aho. Ladamızda sözünü deyir, hə əzlərim. Ladamızda öz sözünü deyir. Günə gün olsun, günə gün olsun. Ladamız hər bir xeyriyyəsi ailə üzvümüzün həyətinə xeyir işitsin deyir. Yeməklərimizin də vəziyyəti yaxşıdır. Maşallah, qazanlarımızda analar, yeməklərimiz boldur. Amma məclisimizə hələ dəyən aş verməmsiniz. Aş hələ dəyəsən gəl. Eləmi? Hə, mən ola bilər, xəbərsiz olaram. Hər şey kontrola götürüldü. Əziz dostlar, sifdə məclisimizin əvvəlində biraz kontroldan itmişdi. Dərhal işə qarışan kimi məclis kontrola götürdü. Burada yeganə, əziz dostlar, yeganə bu günlərim ən məsuliyyətli işi dünyamız usta öz üzərinə götürdü. Çünki bilirsiniz, bu məclisdə 400-500 insan bax bu məclisdə pişən kebablardan yiyəcək. Baxın, görün dünyamın usta hansı məsuliyyəti öz üzərinə götürür. Bütün kebablardan birinci özü köz üstündə yeyir və 10 dəqiqədən sonra təyin edir ki, bu pişən yemək mağara gedər, yoxsa yox. Deməli, kebabçı əmimizin bizə verdiyi son məlumata görə bugün bu məclisdə pişən lülə kebabdan 63 ədədin dünyamın üstə deməli, bitantiyadan keçirdik. Və 12 şiş, yəni kiloqramla 6 kiloqram da kartoşka kebabını bitantiyadan keçirdik. Bax, belə məsuliyyətli ustalarımıza eşq olsun. Həqiqətən eşq olsun ki, bu qədər bu məclisdə iraq olsun, qidadan zəhərlənmə halı baş verə bilər. Dünyamın üstündə baxın, canlı sət, canlı süzgək rolunu oynadı. Bax, bugünkü bu məclisimizdə eşq olsun, qonaqlarımızı düşünən dünyamın ustamız var. Mən də hamını salamlayıram. Cəsarətin göz aydın olsun. Cəsarət öz istədi mənim burada olmağımın. Amma elə sən də meylim az deyildi. Özü məni deyib ki, dur burada. Dedim başla. Nəcə, babat olub vəziyyət nəsə. Allahım olsun, heç nə yeməm. Hələ 60-ı yemsən heç nə yeməm. Görün, əziz dostlar, hələ bu, elə bir hər düzümdə, hər ki düzüm olmur, kebab düzümü. Mangalımız 20-20 tutur da, hər düzümdə 2 lülə yeyik. Görün, bu doyunca yiyəsi olsa burada hansı vəziyyət baş verir? Əmi, mən sizdən bir dönə-dönə xahiş edirəm ki, kebaba birbaşa özün nəzarət edə. Narahat olma, yeməklərimizlə bağlı heç bir problem yoxdur. Zəhərlənmə halı baş verməyibdir. Yəni ki, monitoruma ehtiyac yoxdur. Qoyun, yeməklərimiz sərhəddən gömrük nəzarəti olmadan birbaşa gəlsin istehlakçıların qarşısına. Təşəkkür edirəm. Videomuzu gəlin bu yerdə bəyənib paylaşalım, əzizlərim. Axı biz bir kəndin, bir elin, bir obanın, bir kasıb oğlunun başına yığışmışıq, əziz dostlar. Biz böyük ailə olaraq axı biz bu məclisdə hamımız iştirak edirik. Kimimiz virtual, kimimiz real olaraq, canlı olaraq burada iştirak edirik. Odur ki, gəlin cəsarətə, Nərgiz bacımıza öz birliyimizi, öz dostluğumuzu, sədaqətimizi göstərək. Bunun üçün videomuzu bəyənək və paylaşaq. İzazə verin, bizim qonaqlarımız var. 32-lərdən Emin qardaşımız görən işdi bizi. Arifdir, sakitdir. Bəli, gözəl qardaşlarımız üçün mənim bir gözəl bəyədə şiirim var. Onlara Ərmağan eləyəcəm. Allah canlarını sağ eləsin. Olum, bir nəsələrim, bir Aqo əminə, tez. Deyir, adoslar. Yaşam mənim. Deyir, adoslar, qəlbimdən keçəni deyim. Könüllər sürdaşı bizim bərdədir. Neçə qərinədən ötəni deyib, min ilin yaddaşı vallax bizim bərdədir, bizim bərdədir. Çürün sıx meşəsi, təmiz havası, ördək,
Qurqovul turac yuvası, ceyranı, züyrü, həm də balası, vurğun seyrəngahı bizim Bərdədir. Daimi qeyri qalda, daimi sərdə, nələr yetişməkdir bu gözəl yerdə? Nizamit demişkən, gözəldir Bərdə, nişanə yaddaşı bizim Bərdədir. Vaxtı ilə İskəndər burada olmuş, Nişabə əlinə mat heyran qalmış, savaşmamış, bacalmamış qayıtmış, kamillər diyarı bizim Bərdədir. Təbi vurğunudur doğma vətənin, bu gözəl diyarın, bu gözəl elin, cənnəti andıran gözəl güşənin, saf abu havası, vallah bizim Bərdədir, vallah bizim Bərdədir. Deyənlər yoxdur, iş olsun Bərdəmizə. Ellerimiz var olsun. Kardeşler hoş geldiniz. Koca tabiatın dileğin budur. Ha! Bu tür şehirden sonra bulam dememek. Açılmalı, açılma sabahım, açılma. Ha! Koca tabiatın dileğin budur. Ayırlar bu yeri yobani Allah saklasın. Mən olmalıyam. Güneş yandırada ana torpağı duman olmalıyam, sən olmalıyam. Zirvədən salıbdır yolu babalar, ruhu kamil ilə dolu babalar. Müqəddəs yaşayıb ulu babalar, mən məktələrdən gen olmalıyam. Kədər toy gətirməz, düğün gətirməz. Sükunət dünyaya bir gün gətirməz. Qəmginlik heç kimə xoş gün gətirməz. Nə qədər həyat var, şən olmalıyım, deməliyim, gülməliyim, oxumalıyım. Gözəl xanım, bəli, hə? Gül Qarabağım, üzümüz ki yanında qara deyil ki, harada erməni var qan qaraçılıqdır, çalxalanır bircə bura deyil ki. Şuşam Qarabağım, başımda papa, başda əzlənən namusdur ancaq. Anam Azərbaycan, atam Qarabağ, bir bütöv ürəkdir, parə deyil ki, ay qamlı məllim, parə deyil ki.
Ha. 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 Ha.
xahiş edirəm. Eşim mənim, əyləşəsiz. Onlar, qardaşlar, qohumlar, dostlar. Bilirsiniz nə var? Hamı gəlib bu məclisə, hər hamının sözü var, bilir, sözü var. Ona görə hər biri bizi gəlmişdir. Hər biri, əyləşəsiz, ağa gəlsin. Ağa, məri bax, bir dayı əvəzidir. Allah sağ olun. İblislər dolub, kimə inanasan, kimə dünyadan. Bir gəlsin, bir gəlsin, hə? Ehtiyat edirsən danışmağa da, sözü ucuz alıb satırlar baha. And içmək dəyərin itirib daha, kimə inanasan, kimə dünyadan. İşbazlar bürüyüb tutub hər yeri, tük gəzən gözündə görməyir tiri. Əlinlə verdiyin qayıtmır geri. Kimə inanasan, kimə dünyadasan. Tanımaq istəsən, tələsmə yavaş. Dar gündə tanınar yaxşı dost sirdaş. Adamın ayırşan məlim çoxları. Saxtalaşıb valla. Kimə inanasan, kimə dünyada, kimə inanasan, kimə dünyada. Mat qalmışam bu dünyanın işinə. Dovşan şirə parçalamaq öyrədir. Bağda peyvət qanmayan kəs heyva əcib nar çalamaq öyrədir. Qarğa baxıb qara deyir ağ qara. Tülkü gəlir keşik çəkir bozlara. Qəbir qaza saray dikən mimara suvaq çəkib malalamaq öyrədir. Valla, suvaq çəkib malalamaq öyrədir. Sağ ol, Kamil bəy. Qoyun damda damaları bəyənmir.
camış çöldə sonaları bəyənmir. Qızcığazlar anaları bəyənmir. Nənələrə yun daramaq öynədir. Nənələrə yun daramaq vallahi elədir. Hə, de gəlsin. Gəlsinəm amala. Deyin, deyin, hə. Keçəcəyim qədər gətmirəm bu fəna qəndən kimə. Ay can, ay can, hə. Getirmez her ağa. İskenderin buynuzunda yer küresi titredi. Allah yandı küredi. Buz bağda ben kimim? İnanmışam. Var eyleyen ayırsam. Ah unutamaz filan. İsmail Kasım Mecden Kalil'in ayman filan. Zerre kadar nezer insan eyle yaratman filan. Pehmenem gedənlərə anla verib yolundan saxlayıram, yatmıram ki gecələr. Düz 60 min göz göz olan yaranı bağlayıram, yatmıram ki gecələr. Çox yanmışam, olmamışam belə mən. Dərd çəkməyə yaranmışam belə mən. Gah dönürəm, aşıb daşan selə mən. Çağlayıram, yatmıram ki gecələr. Taleyimiz dərdimizi qurudu. Vətən dərdi sicayəti oturdu, balaları gülə-gülə yatırdı, bağlayıram, yatmıram ki gecələr, ağlayıram, yatmıram ki gecələr. Yaşın, yaşın, hadi gəlsin, hadi gəlsin, hadi gəlsin, ha. Cavanlığın, subaylığın qədrini, meyləndə bilmişəyim gecə yay dayamam gecə gündüz ürəyimin başında qəlb cutanı əkləndə yaşayın. Eşk olsun, zaman kardeşimiz var olsun, parmaklar, ayağlar. Yaşamadın, güzel sənətkarımız, bəli. Ama spiripkanı, spiripkanı getirmem sen. Buradadır, spiripka da buradadır, bəli. Çeviren de bilmişim.
Gülsüm xanım. Təşəkkür edirəm. Kimi tarım dəlisi, kimi sazın dəlisi. Kimi yarın dəlisi, kimi varın dəlisi. Kimisi xeyirdə, şərdə olur qarın dəlisi. Kimisi ağlamalı, kimisi gülməlidir. Hərə bir cür dəlidir, hərə bir cür dəlidir. Kimi səhrada bir qum, kimi səhrə qədər böyük. Kimi dəryada bir damla, kimi dəryə qədər böyük. Kimi dünyaya olur yük, kimi dünya qədər böyük. Kimisi yaşamalı, kimisi ölməlidir. Hərə bu cür dəlidir, mən də belə dəliyəm, mən də belə dəliyəm. Kimi bəmdən deyil, kimi zilə çəkir. Kimi qara qarğaya, kimi bülbülə çəkir. Kimi dünya dərdindən yüklənib şələ çəkir. Kimisi dünyada çəkir yükü, hərə bir cür dəlidir. Mən də belə dəliyəm, mən də belə dəliyəm. Bu fələşməndən batasan, şeştən sərək zərin olam. Ay canım. Bu fələşməndən. Yaşa Kamil Məlim, yaşa. Sen nasıl Kamil Məlim demək üçün, dost basan kömək üçün, bu dünyanı yemək üçün. Bu dünyanı yemək üçün, ağlı şuurum dərin ol, ay şuuriyə. Yama gözəkdən yasar. Şeyrat çıkan ağzını ben, ben de gelerek yoruncu versin, yoruncu versin.
Qurbət gülləsi Doldu dilinizdə Vətən nəvəsi Dildi anaların Ahıl nalesi Axan gözlərim Yaşı şəhidlər Mən bilmirəm, kimlər hansı haldadır Həyat indi başqa zülüm bandadır Şillətə dillər hələlik qardadır Qırdadır, çəkilir, tumarın sənin Onsuz əlimdədir, açarım sənin Onsuz əlimdədir, açarım sənin
başlasın. Ha güzel, ha. Əziz dostlar, hamınızın istədiyiniz, hamınızın görmək istədiyiniz bir gözəl musiqi parçası gəlir. Rəsmiyə anamızın oyna havası. Özü də ispirif qadar. Rəsmiyə xaliyyə dəymin qoy adam öz... Tortumuzun soğuğunu hazırlayın. Baş başa qalsın. İnşallah. Ruhdan oynayır burada. Sağ, sağ. Hoşçasın. Hoşçasın. Allah Teala yaralarımıza, Allah Teala'dan biz şifa diliye, Allah ordumuza değmesin, Allah prezidentimizin canını sağ eylesin. Ben bir güzel şehitler şiiri diyeceğim. Bəli. Diye günleri tüm eyleyen canınıza kurban olum şehitler. Yer küresin
sülkeleyen kanınıza kurban olum şehittir. Alov çattı dadınıza, kızınır hodunuza, o müqəddəs andınıza, sanınıza kurban olum şehittir, kurban olum şehittir. Anaya bax, qəlbi talan, bacıya bax, saçın yolan, el yolunda qəltan olan, qanınıza qurban olum şəhiddir, qanınıza qurban olum şəhiddir. Nə qış görüb, nə də bahar, hayan olun, durar qorxar, yanınızda bir körpə var, yanınıza qurban olum şəhiddir, yanınıza qurban olum şəhiddir. O qadalı, qanlı gündən dünyanı bürüyüb içən, son nəfəsdə vətən deyən, dilinizə qurban olum şəhiddir, dilinizə qurban olum şəhiddir. Hə. Hər biri bizim evlatlarımız, hər biri bizim qardaşlarımızı Allah rəhmət eləsin. Yerdə qalanlar sağ olsun. İnşallah, hə. Nə qədər desək yenə azdır. Haycan. İnşallah belən böyük oynayacağız. Bura bir şirin ya. Şirin niyə qaqa? Kirvə atma aldı. Kirvə də oturub çıxaydı. Belə kirvə sən. Mən kirvənin burada rəsmi nümayəndəsiyəm. Amma dəxili nədir ki? Rəsmi nümayəndə Kənan. Səni görüm 100 yaşa. Kənan, cavanlar mənə alıb dövrana. Bir kirvə xələti istəyirlər, Kənan. Elşən 10 manat verməsin, neynəsin? Axı bunlar cavandır, deyərlər məni. Allah sənə yox, gələk eləyər. Kənan, gün o gün olsun Musa oğlumun böyük toyunda bax bu cavanlar bizdən xələt istəsin. Eşq olsun Bərdə cavanlarına. Özünüzə bir gürültülü alqış deyərdim. Başımıza dönərəm. Məclisimizin gözəl anıdır. Elşən müəllimin izləyiciləri yəqin ki bu gözəl günü gözləyirlər. Biz yəqin ki bəylərimizin gözəl tortları gəlir gözəl musiqili meydana. Elşən müəllim deyir, bək küləyə tab gətirməz hər ağar, hər başa qoyulmaz zərzibalı tac. Sadalama, yavarlıdır, yadaz. Bu dünyada sizi kim oğlanlar var olsun. Aranjman vermə, təbii özünüzdür. Mənalı söz danış şirin dil ilə. Mehribançılıq göstər nəvaziş ilə. Dil şirin olmaz bal yeməklə. Sözü şəkər, bal olanlar sağ olsun. Dəyişməz İslamat buzu eyriyə. Zirməni kəpəyə sağlıq. Biz danışaq. Əlləriniz var olsun. Baxın, bura baxın. Hə. Bura baxın.
bıçağı ver özü həkim xala. Valla fəxr eləmək lazımdır. Qabrama bax, ayda qabrama bax. Həlbəttə qoy görüm qardaş. Qoy görüm qardaş. Qardaş mən bura baxıram. Baxın, qabrama bax. Bəli. Bu kəsiləndə mən onu bilirəm. Hə. Şirvəmiz hardadır? Kirvəmiz Kitayda. Kənan qardaşımız Kitaydadır. Baxırsınız Kitayda mı bu gün burada tort kəsilir. Kənan qardaşımız Kirvə kim onun tortu kəsilir. Bəli, yandırın şamları. Əllər alırsanla, iyi yatmışsınız. Əlləriniz var, hər birimizin qarşısına qısmak olur. Şirinlik verməsən bıçaq verməyəcəm. Eşəm əlim, sizlərə aid deyə bu, nə deyir, mən bilmirəm, bəli. Bəyimizin adı olsun, şirin deyir ki, ya. Buyurun, xanım. Kirvə adımdan. Kirvə adımdan, Allah sənə sağ eləsin. Kənan, Allah onu qorusun, Allah sənə sağ eləsin. Allah onun ürəyinə görə versin. Kiçik beyləri, yaxın gəlin. Qonuşlara şükür. Sizi bizim bu lahiyə
karar veren uca Allah'ımıza şükür. O kadar güzel, kalbi büyük, merhametli insanların ehadesindeyik ki. İnanın Allah'a, azizlerim. Bunu sözle demek, bunu sözle ifade etmek mümkün değil. Hakikaten Azerbaycan'ın şir kimi oğulları var. Var bunlar sözde yok, bunlar əməldədir. Eğer dediğimizin təsdiqini istəyirsinizsə kanalımızdan görə bilərsiniz. Milyon manatlar, bilirsiniz nədir? Milyon manat. Bu 100 min, 200 min deyil, milyon manat. Kasıblara, imkansızlara yardım edən Azərbaycan oğulları, Azərbaycan qızları. Bugün şəxsi olaraq heç kimin adını çəkmədik. Çünki təbrik edənlərimizin sayı çoxdur. Amma mən bugün fürsətdən istifadə edib o şir ürəkli insanlar ki var bizim ətrafımızda, elə qoy bir kətər varaq cəmaatı da şahid olsun. Elmira bacımız, şir ürəkli bacımız, kənd sakininiz Kəhli anamızın evinə 10.000 manat. 10.000 manat şəxsi olaraq yardım edir. Vidadi əmimiz Narın İskidə yaşayan 7.000 manat yardım edir. Razəddin əmimizin dostu 8-7.000 manat yardım edirdi. Və digər qardaşlar, bacılar, Allah sizləri var eləsin. Qoy Kənanla cəsarətin dostluğu, qohumluğu başqalarına bənzəməsin. Bir-birinə adın çəkiləndə utanmasın. Cəsarətin adı gələndə utanmayaq. İnşallah cəsarət həmişə bizim başımızı uca edər. Həm layihəmizin, həm Kənan qardaşı. Bugün burada Emin 32-ləri görürəm. Gəl yaxın Emin qardaş. Arif əfəndi. Gəl yaxına. İnşallah hörmətli izlədilər. Düzümüzə gələn ayın biri ikisi 24-cü evimizin tikintisinə başlayırıq. Arif əfəndimizin evinə. Hər biriniz bilirsiniz. Bunun üçün hər şeyə hazırıq, komanda olaraq. İnşallah dua edəyin. Arif əfəndinin evi Kəhli anamın evi kimi uğurla tikilib başa çatsın. Və ondan sonra Şuşamızın azadlığı uğrunda canından keçməyə hazır olan Emin qardaşımızın evinə, ocağına karvanımız yan alsın. Ondan sonra xoşbəxtlik hələ bitmir bu həyətdə, əziz qonaqlar. İnşallah, inşallah, hələ biz cəsarətin həyətində iz qoya-qoya gedəcəyik bir neçə aydan sonra, təxminən gələn ilin ortaları, yaz ayları, Erşən Mustafayev komandası, İnşallah o vaxtı 100 min olacaq sayımız. Bax bu həyətdə tankımızı, topumuzu, artilleriyamızı, qoşun xüsusi təyinatlı dəstə gecə gündüz burada xidmətdə olacaq. Əziz Kətərfanət cəmaatı, siz elə bilməyin ki, biz sizin kətdə işimizi yekunlaşdırmışıq. Xeyr, hələ bizim burada görüləcək işlərimiz var və biz öz işlərimizlə sizləri təcrübləndirməklə ləzzət aldı. Kətərbara cəmaatı, Kətərbara aqsaqqalları, Kətərbara dindarları, Kətərbarağın qeyrətli oğulları, Kətərbarağın mərd oğulları bizimlə qarşı-qarşıya gələndə bizə deyəndə ki, halal olsun sizin o komandaya, bizim adımızdan o komandaya, o komandanın rəhbəri kimdirsə ona təşəkkür çatdır. Bu komandanın rəhbəri elə hər bir ürəyindən yaxşılıq keçən insandır. Biz əskəriyik. Rəhbərin, dedim, əskəri bizi xidmətçiyik. Xidmətimizi hər bir kətdə şərəflə, ləyaqətlə yerinə yetirdiyimiz üçün qürur duyuruq. Çünki hər bir kənddə alnımız açıq. Qadınla, qızına, anamız, bacımız gözündə görmüşük. Başımızı sallı başaq, ancaq və ancaq xidmətimizi qarşımıza qoyulan tapşırığı yerinə getirmişik. Şükürlər olsun ki, başqa bir hərəkətimiz olmayıb, ola da bilməz, çünki biz kişi oğlu, kişi balasıyıq. Bugün Kətərvara cəmaatı bizim sağlığımıza badə qaldıranda bizə o bəs eləyir. Allah sizləri həmişə mehriban eləsin. Cəsarət bu kəndin dəyərli oğludur. Cəsarət bu kəndin
zəhmətkeş bir oğludur. Sağ olun, əziz Kətərfaraq cəmaatı. Bugün cəsarətin bu məclisinə cəm oldunuz. Cəsarətin bu xoş günündə cəsarətin yanında oldunuz. Sizləri inandırım ki, bugün burada minlərlə oğul iştirak etmək istəyərdi. Amma təəssüflər olsun ki, onların hər biri bizdən neçə min kilometr uzaqlardadırlar. Amma ürəkləri buradadır. Amma gözləri buradadır. Hər zaman cəsarətin yanında olan oğullarımız. Mən cəsarət sizə, Kənan qardaşdan sizə möhkəm qohumluğunuzu, dostluğunuzu möhkəm qoruyub saxlamağa arz edirəm. Amin. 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 Mən sənə çox güvənirəm. Həqiqətən sənə çox inanıram. Allahdan arzum odur ki, cəsarət. Bir-birinizə can deyib canı işləsiniz inşallah. Hörmətli izləyicilər, dəyərli qardaşlarımız, əziz böyük ailəmiz, kameranı düzdük. Bununla da bizim üzərimizə düşən bu möhtəşəm, bu şərəfli işimizi biz başa çatdırırıq. Sözü verəcəyik kənd cəmaatını. Sağ olsun, Kətərfaraq cəmaatının həqiqətən taniyatqası, həqiqətən qonaqpərvərliyi bu məclisdə öz sözünü dedi. Çünki heç biri bizim burada geniş vaxtı ayırdıq, oynadıq, dedi. Hər kəs bizi səbirlə, təmkinlə izlədilər, gözlədilər. Bax, bu mədəniyyətdir. Gəlin bu mədəniyyətə bir alqış salalım. Allah sizi qorusun. Kəhli ana. Gəl, anam Kəhli. Qoy anam Kəhli. Can. Qoy anam Kəhli. Bir mikrofonla bizim ailəmizə mən buradan hamısına can sağlığı, xoşbaxtlıq arz edirəm. Arz edirəm ki, onlar ki, mənim ki, qara gündən qara günə çıxanda hamısını Allah... Ah, bilmiyorum, ah, krem kuyarım. Allah hamısının evlatlarına toy kismet canları sağa kuzuları bu. Köyəklər pişmiş olsun, suları da gəlmiş olsun. Allah hamısına uzun ömür can sağlığı arz edirəm. Ne deyirəm? Çıxan da Allah... Allah üçün sağa değməsin, ömür versin, Allah paralarına toy kismət eləsin. Göydən Allah səni mənə mələk yetirir. Bizim ailəmiz var olsun, sağ olsun. Məni kim tanıyırdı? Səni tanıtmasan işim ola mən tanımadım. Başına dönərim, çox sağ ol. Təşəkkür edirəm, təşəkkür edirəm. Anam kəhli, getmə də nə olar? Getmə, qoy tamaşasına bir doyuncaq görsün səni. Deməli, əziz cəmaatımız. Tamaşaçılar bilir, Kəhli anamız böyükkən yığmaqla, hel qabı yığmaqla ailəsini dolandırır. Orada oturub hesablamışam, Kəhli ananın gündəlik gəliri böyükkən yığmaqla və hel qabı yığmaqla 7 manat pul eləyir maksimum. Kəhli anamın 128 il qazandığı pulu 6 aya qeyrətli oğlanlar, yəni 65 min manat. Gülürsən Firdin əmi, 65 min manat bax anamıza yardım etdilər, əlimi oğlun kimi qoyuram çiğinə. Amma əzlərim, anam Kəhlik, mənə bir pomidor yumurta borcu var. Evi tikiləndə demişdik, evimi tik, hər bir şəraitin qur, öz aramızda qalsın, sənə bir pomidor yumurta qonaqlayır. Hələ də verir, yerə də verir. Biz də gəlirik, biz də gəlirik. Can, anam Kəhlik. Biz də gəlirik, gittik. Bizim ailəmiz var olsun, sağ olsun. Bizim ailəmiz yaşasın. Onların hamısının çörəyi sən saxlayacaq. Azərbaycan. O düzdür dirizən də var. Düzdür olan yerdə həmişə çörək yox. Düz. Yeşəm əlim belə qardaşdır. Hamı onu qəbul eləsin. İndi bir gözəl, biz mehriban ailəyik. Salam Yeşən, hər vaxtın xeyir olsun. Nə var növ qardaş, necəsən? Baxdım videona, mükəmməl, çox gözəl. Allah razı olsun, valla. Nə qədər minnətdarıq etsəm, yenə azdır. Çünki mükəmməl videodur. Mükəmməl, çox sağ ol, çox əziyyət çəkmisiniz. Mən
Bütün orada əziyyəti keçənlərə hər birinə minnətdarlıq edirəm. Qarşılarında baş əyirəm. Çox sağ olsunlar. Bizim o layihənin ev tikdiyimiz o insanlar da orada olmağı, bir araya gəlməyi mənə iki qat sevinç verdi. Çox sağ olsunlar. Hər bir əziyyət çəkiblər. Və mən elə bilirəm ki, elə həm cəsarətə, həm Nərgizə, həm də mənə bu günü dəstək deyək də, mənəvi dəstək kimi olublar, gəliblər. Mənəvi dəstək verməyə gəliblər. Çox sağ olsunlar. Minnətdaram. Vallahi biraz həyəcanlıyam, üzr istəyirəm. İzləyicilərimizə çox sağ ol deyirəm. Böyüklərimizin əllərindən öpürəm. Balacaların üzündən öpürəm. O şərh bölümündə bir kəlmə Allah xoşbəxt eləsin. Təbrik edir yazan insanlar da, izləyicilər də vaxtlarını, gözəl vaxtlarını sərf eləyiblər ora. Onlara da minnətdarlıq eləyirəm. Hər biri çox sağ olsun. Bu günlərim həqiqətən mənim üçün həyəcanlı bir gün oldu. Çünki özüm orada olmadım. Ancaq videoya baxdım ki, özüm orada olmamağım heç hiss olunmayıb. Var o deyişəm. Həqiqətən onu hiss elətməmişsən. Həqiqətən o deyirlər. Dost, qardaş, yəni əvəz eləmək. Sən məni əvəz eləmişsən orada yüksək səviyyədə. Sən həqiqətən də məni əvəz eləmişsən. Bir daha minnətdaram qardaş. Allah canını sağ eləsin. Bütün orada yenə də əziyyəti keçənlərə, hər birinə tək-tək minnətdarlıq bildirirəm. Cəsarət qardaşıma, Nərgiz bacıya gözəl günlər arzulayıram. Balaların bundan sonra da gözəl günlərini görsünlər. Məktəbə getməyi, instituta qəbul olmaqları və s. və s. Yəni, mən də özümə böyük şərəf bilirəm. Şərəfdir mənim üçün onların kirvi olmağım, qohum olmağım. Çünki onların ailəsini həqiqətən çox istəyirəm. İnşallah ki, qohumluğumuz əbəd olar. İnşallah qohumluğumuz bir ömür olar. İnşallah gələcəkdə uşaqlar, üzr istəyirəm böyüklərdən, uşaqlarımız, övlətlərimiz bu adəti davam eləyərlər. İnşallah. Elşən, minnətdaram sənə. Valla, sən həqiqətən də hər bir gördüyün işdə yəni orada yəni bir başqa bir yəni cəbə deyirlər də indi bir səhv yoxdur da yəni. Yəni sən gördüyün işdən gül iyi gəlir. Heç bir yəni biraz həyəcanlıyam, üzr istəyirəm. Heç bir sənin işində mən məsələn bir minus görməmişəm. Çünki sənin işlərin hamısından gül iyi gəlir. Allah səni var eləsin. Bir daha çox sağ ol, minnətdaram. Var olasın. İnşallah ki, bizə də Allah qismət versin, ömür versin. Biz də bacardığımızdan sənə fərqi yoxdur. Mənəvi, maddi dəstək olarıq. Yanında olarıq inşallah hər zaman. Var olasın. Çox sağ ol. Ay da gündə doğacaq.